Elə ki, balalar gəlir dünyaya, o gündən hey ötüb bitir analar. Mahmud oxuyur şeydən ey, bəstəkar analar, şair analar. Ana, mən səni çox istəyirəm, yaxşı sən dünyaya gəlmişsən, nə yaxşı sən mənim anamsan. Bayramı mübarək, təbrik edirəm. Qəlbinə toxundum, yenə can dedim. Bir ömür həddimə dəymədim, ana. Halan zəhmətiylə böyütdün məni. Heç mi boyun əymədim, ana. Ana, bayramı mübarəkdir. Səni? Səni çox sevirəm. Ən mehriban ana sən, günəş kimi yanırsan. Qoynunda boyatırıq, hər arzuya çatırıq. Ana, bayramın mübarək. Səni çox sevirəm. İstərəm bir ana, bir bala sözü. Müqəddəs sözlərin önündə gedər. Uca olduğundan ananın özü ucadır, böyüktür hədiyyəsi də. Əziz ana, səni çox sevirəm. Nə yaxşı ki, mənim anamsan, nə yaxşı ki, dünyada varsan, sən bayramın mübarək. Onsuz bir də günüm olmasın gətir, yoxsa öldürəcək mənə həsrəti, dünyanın neyməti, varı dövləti, anamın bir dənə teyninə qurban. Canım anam, səni çox-çox sevirəm, bayramını təbrik edirəm. Aləsinəm bəstə bizi, uçan deyib səssə bizi, yoxdur bizdən əzi, bizə verən candana. Ana, sən çox sevirəm, bayramın mübarək. Dünyada ayın bizim, həyatımda sormaz gülüm, həm də ki, əzizlərimi, ana, sənə fəxr edirəm. Ana, səni çox sevirəm, bayramın mübarək. Beşiğim üstündə layla çalanı, gözümün ışığı dirəyim ana. Dünyalar durduqca yaşayasan sən, düşünən beynim, ürəyim ana. Sən bayramın mübarək, hədiyələrim çox alsa da, ad gündə ən böyük hədiyəm sənsə, bayramın mübarək ana, sən çox sevirəm. Bir də. Mən dünən anama gül bağışladım. Dedim ki, bayramın mübarək ana, öpüm öz bizimə yağışladım. Dedim, ölmədim, içəcək ana. Ana, mən bayramın mübarək səni çox sevirəm. Öpürəm səni. Ana, ənilvi insan, çox əziz, çox mehriban, övladına qayğılı, övlad ananın balı. Bayramı mübarək. Səni çox sevirəm. Ana, əyilməz ana, müqəddəs. Qoy bütün dünya yaysın bir səs. Birisi havasını şəhərimiz, bir havada da vacib anadır. Ana, bayramın mübarək. Səni çox sevirəm. Anaların ən gözəli, sənsən mənim gözəl anam. İllik əşən bahar yeri, sənsən mənim gözəl anam. Ana, mən sən təbrik edirəm, bayramın mübarək. Anacan, səni çox sevirəm, bayramın mübarək. Üzüm güləş qəlbin yazır, hər sözün xoş avazdır. Sənə nə söyləsən azdır, ana, səndən fəxr edirəm. Ana, bayramın mübarək, səni çox sevirəm. Ana, başa tac imiş, hər dərdə əlac imiş. Evlat nə qədər qocasa da anaya möhtac imiş. Ana, səni çox sevirəm, nə yaxşı ki, bu dünyada varsın. Hamdan önəmli sənsən, bütün günəşin, bütün ayların önəmlisi sənsən. Sevdim səni, öz yurdumda çox gözəlsən, ana. Ana, söyləyən də tez qalq ayağa, ana, hürmətini qaldır odağa, onda söhkənərsən böyük dağa, ən böyük sirdaşın anadır ana. Əziz ana, bayramın mübarək, sənə çox sevirəm.